Füzuli şəhərində çoxmənzilli yaşayış məhəlləsi də salınacaq. 17,8 hektar ərazini əhatə edən yaşayış məhəlləsi mərhələli şəkildə tikilib istifadəyə veriləcək. İlk növbədə 1, 2, 3 və 4 otaqlı mənzillərdən ibarət 65 mənzilli, 4-5 mərtəbəli yaşayış binaları inşa olunacaq. Məhəllədə çox funksiyalı binalar da olacaq. Ümumilikdə yaşayış məhəlləsində 2860 nəfərin yaşaması nəzərdə tutulur. Həyət tipli plan quruluşuna malik olan yaşayış məhəllələrinin inşasında ənənəviliklə müasirlik vəhdə təşkil ediləcək. Bu kompleks şəhərin gələcək memarlıq simasının müəyyənləşməsinə təkan verəcək. Məhəllədə həmçinin iş mərkəzləri, ticarət, ictimai yaşa, mədəniyyət və məişət kommunal obyektlərinin yerləşməsi də nəzərdə tutulur. Ərazi yaşıllıq sahələrlə əhatə olunacaq. Hovuzlar və fəvvarələr quraşdırılacaq, velosiped yolları salınacaq. Yaradılan şərait doğma şəhərlərinə qayıdan rayon sakinləri üçün rahat şəhər mühitinin təşkilində mühüm rol oynayacaq. Prezident İlham Əliyev Füzuli şəhərində ilk çox mənzilli yaşayış məhəlləsinin təməlini qoydu.